ve biz könüllü olarak öz azadlığımızı 93'cü təqdim elədik Qızıl Padnosda. Dedi buyur. Ve 93'cü ildən bizim azadlığımıza zəncir vuruldu. Ve bugün bir zəncirdik. İndi bir adam söz deyən kim dərhal döyürlər. Neye göre döyməyə kim icazə veribsə? Kim ixtiyar verib? Mən axırıncı dəfə oktyabr ayında gördüm 2000'dən əvvəl. Səhv etməmizə. Onda gördüm polis sizi döyürdü. Necə cəmadı qovurdu. Dalıcan qaçırdı. Dəyənəklə. İndi sual vermək istəyirəm. Bu nətər oldu? Deputat döydü polisi ya. Bu polis tək deyildi. Yanında iki nəfər də polis var idi. Bu polisin dəyənəyi hardaydı? Niyə qaldı deputata vura bilmirdi? Çünki əvvəldən yazılmış senariydi. Bu heç olmasın senari. Mən bir məsələni bilmək istəyirəm. Nəyə görə kim ixtiyar verib sizə ki, siz xalqı döyəsiniz? Döydürməyi ancaq mən bu şeydə görmüşəm. Bu siz rejimdə görmüşəm. Və bu rejim artıq apara bilmir. Ötən çıxma dediyim kimi rejim artıq təhvil verməlidir. Getməlidir. Nə qədər qan tökülməyibsə getməlidir.